Türkiyəli aktrisa Busi İskenderoğlu geyimi ilə diqqət çəkir. Publika az, Hürriyyətə istinadən xəbər verir ki, dünən həmin döneri filminin qala gecəsi keçirilib. Gecənin əsas ulduzu 2016-cı ildə Türkiyə gözəllik müsabiqəsində birinci seçilən aktrisa Busi İskenderoğlu olub. İlk dəfə filmdə rol alan model qala gecəsinə məşhur dizayner Çingiz Abazoğlunun qara dərin dekoltili və yarığı olan libasında gəlib.